Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünləri mən çox dadlı, çox ləzzətli salat hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub beğenməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 kasa təmizlənmiş nar dənələri və 1 kasa öncədən qaynatdığım lobya dənələri və 1 dəstə də çeşnişi xırda şəkildə doğrayıram. Çeşnişi doğrayıb qabın içərisinə əlavə edirəm və bir ovuc qozu xırda şəkildə doğrayacağam. Qozu da doğrayıb bitirdim. Doğradığım qozu da qabın içərisinə əlavə edirəm. İndi isə 1 ədəd qırmızı soğanı yarım halqa şəklində doğrayıram. Soğanları doğrayıb bitirdim. Bir kasanın içərisinə əlavə edib, bir çay qaşığı duz və üzərinə çıxacaq qədər də qaynar su əlavə edib soğanların ölməyini gözləyirəm. Soğanlar artıq ölüşdəyibdir. İndi isə sudan çıxardıb suyunu süzürəm. Soğanların suyunu yaxşı süzdükdən sonra qabın içərisinə əlavə edirəm. İndi isə 4-5 yemək qaşığı nar şərəb əlavə edirəm. 4-5 qaşıq zeytun yağı və 1 çay qaşığı da duz əlavə edib yaxşı qarışdırıram. Və budur, artıq mənim salatım hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.